Mən Abdullah Varib Müslümoğlu, Saatlı rayonunun Genişkənd kəndində yaşayıram. Hal-hazırda özüm 1-ci Qarabağ müharibəsinin iştirakçısıyam, 2-ci qrup əliləm. Mən dəfələrlə 2008-ci ildən bəri Sıraqəddin Cabbarovun dövründə məni alladaraq çağırıb icra hakimiyyətinə 2011-ci ilin yanvar ayının 13.05 iradələrində məni köməkçinin otağında döyərkən yanımda bir Türk vətəndaşı olub, sonra da bir Azərbaycanlı vətəndaşı olub, o da Mirzeyev Sabit olub. Hal-hazırda onlar döyüləndə məni görüb. Türk vətəndaşı qalxıb əyağa, Sıraceddin Cabbarova deyib ki, niyə görə səni prezident bura göndəribsən, niyə görə sən bu vətəndaşı döyürsən, bu müharibə iştirakçısıdır, qazidir, gəlib haqqın tələb eləyir. 2011-ci ilin yanvar ayının mən dəfələrlə bu haqda bütün dövlət orqanlarına müraciət eləsəm, məni Zakir Qaralov tərəfindən məlumat göndərmişdi ki, Səlyan rayonunda sizi qəbul eləyəcəm, bütün problemləri mənə deyərsiniz. Ancaq hal-hazırda Saatlı rayonunun keçmiş prokuroru Kamran Əhmədov mənə imkan vermədi ki, mən o Zakir Qaralova dərdlərimi deyəm. Məni hədələdi ki, əgər ora gedib nəsə desin, səni biz cinayət məsuliyyətinə cəlb eləyəcəyik aləvi. Plusa Sıraceddinin yanında işləyən mavinlərin hamısı öz qohum-əqrəbəsinə humanitar yardım, dövlət tərəfindən ayrılan humanitar yardımın hamısını öz qohum-əqrəbələrinə paylayıb. Birinci mavinlən tutmuşdur, üçüncü mavinlə kimi İlham Quliyev olub, Reyhan Ocaqov olub, Nürəddin Abdiyev olub. Tikinti memarının müdürü İskəndərov Yusifəli, İskəndərov Yusifəli oğlu olub. Xahiş edirəm bu haqda mənə köməkli edir dövlət başçısı. Sizə də dəfələrlə müraciət eləmişəm, Mehriban xanıma da müraciət eləmişəm. Baş prokurorluq tərəfindən də Kamran Əliyevə də müraciət eləmişəm. Elə həmən vaxtdan gəlir ki, saatdırım prokuroru araşdırsın bu işi, araşdırmırlar, düzgün araşdırıb vətəndaşı təminatı üçün heç bir iş görməyiblər. Bugünkü günə kimi xəstəxanada mən ağır vəziyyətdə oluram, mənə deyirlər ki, sən iynə vurub öldürəcək, sən nə bilim maşınla vurduracaq, sən nə bilim zəhərləyib öldürəcək, mənim günahım nədir? Ay dövlət başçısı, səndən xahiş edirəm bu işi özün nəzarətə də götür, gör mən niyə öldürürlər, nə səbəb öldürürlər, mən kimə nə qayırmışam? Mənim bu dəqiqə hal-hazırda yoldaşım da şəhid bacısıdır. Uşağımın biri erməni ilə üzbə üzdür. Böyük oğlum da hal-hazırda hərbini qutarıb gəlib. Mən onu bir ata kimi evləndirə bilmirəm. Pensiyamı da dayandırıb. Hamısı Sıraqəddin Cabbarovun göstərişi ilə olmuş şeylərdir. Mən pensiyam niyə dayansın? Bir dəfə... Səbəbi odur ki, sən niyə görə ora-bura şikayət yazırsan? Niyə dövlətə su qalıq eləyirsən? Niyə sən dövlətə nə bilim yazırsan ki, bunlar basıb yer dövlətin büdcəsindən bizə baxmırlar? İndi də Saatlı rayonuna təzə icra başçısı gəlib. Mən dəfələrlə müraciət eləmişəm, yoldaşım da müraciət eləyib ki, evladıma iş verin. Nə evladıma iş verirlər, nə özümə iş verirlər. Bir dənə pensiya ilə dolanırdıq, bir də prezidentin bizə verdiyi təqaüdlə, o da kapital banka kreditim olduğuna görə hamısını tuturlar, evimə bir yerdən bir manat gəlir yoxdur. Mən kəsib ailəyəm, mən dövlət başçısından xahiş edirəm, mənə evimə göndərdiyi Əmək Vəlinin Sosial Müdafiə Nazirliyinin işçisi Oktay İbrahimov gəlib mən evin içində, öz aləmin içində sənədlərimi alıb şəhid bacısının yanında söz verib ki, Prezident göndərib, İlham Əliyev göndərib, gəlib sənə evi 3 gün müddətində tikib, fərdi ev tikib verəcək. Bizi məhd alladıb, şəhid bacısını da alladıb, o 3 gün olub düz 4 il, 5 il. 2012-ci ildə o adam gəlib bizim evə. Deyib ki, mən İlham Əliyev göndərib sizin evin tikilməyinə görə. 2012-dən bəri allada-allada mənə gətirib çıxardıblar 2022-dir. İndi də deyirlər ki, 2025-də tikiləcək. Və mən iki evladım var, mən bir otaqda qalırıq, palçıq kərpic evdə qalırıq. Mən uşaqlarımın yanında ayıbdır, mən soyunum, oturum uşaqlarımın yanında, yoldaşım, bu ayıbdır. Niyə görə iki dənə evlənməli uşağın yanında mən aciz qalıram?
Mən onlara paltar alıb geydirə bilmirəm. Bugünkü günə kimi bunun hamısı nöqtəsini eləyən Sıraqəddin Cabbarovdur. Məni bu vəziyyətə salan. Məni Azərseldən də araşdırsınlar dövlət başçısı. Dəfələrlə prokurorluğa zəng eləyib ki, gedin o evdə əlin qolun bağlayın, gətirin atın içəri qoyun, yazmasın prezidentə. Prokurorlara mən demişəm, mən qapıma girsin, özümü qapıda elə öldürəcəm ki, prokuror mənə gəldi, qapımda öldürdü. İndi də ki, təzə prokuror gəlib, Adil Vəliyev. Buradan baş prokuror Kamran Əliyev göndərir ki, bu vətəndaşın şikayətinə baxın, nə araşdırır, nə eləyir. Deyir, mənim gücüm çatmır, mafiya gücüm çatmır, gedin, prezidentə müraciət edin. Bu nətər prokurorluqdur, bu nətər polis işçisi deyir, mənim başım çıxmır. Niyə görə vətəndaşları tapdalayırlar, hüquqlarını pozurlar, nə əsasına? Ona görə mən axırıncı kəlməm o olar ki, mən dövlət başçısına deyərəm ki, əgər bu prokuror, bu polis, nə bilim mən, məhkəmə düzgün qərar vermirsə, mən Azərbaycan vətəndaşlığından birbaşa imtina eləyəcəm aləmlə bir şey. Sərəqətin sözü məhkəməyə də bəli, məhkəməyə də verib, 30 mində təzminat qoyub. İndi orada nə olubsa 1030 manat yazıb. Çünki mənim maddi imkanım yox. Sözü 1030 manat təzmin edir. Hə. Sıraqəddini, mən YouTube kanalında, kanal 13-də danışmışam ki, məni 2011-də vırıb bu adam. Fakt vırıb, dokumentanla vırıb. İndi o diskində getmişdim. Bilmirəm, indi burada deyil, o Türkün yanında var bu mənə. Diskiyə də çəkilib ki, mən şahidəm, mənim yanımda dördüm, mən əlindən aldım ki, niyə dörsən bu vətəndaşı? Bu haqqın tələb eləyir. Qanun əsasında, indi başım o qədər də qanundan çıxmasa da, niyə görə mən döyülməliyəm? Həkimin adı yazılsa bu, sizi dərməkləyən açıq. Mirlətif Sadıqov. Mən o deyəndə dedi ki, mənə pul veriblər, mən pullu adamı gəzirəm, mən pulsuz adama mən qarışmıram. Yəni ki, sənin pulun yoxdur, mən sənə təzminat qoyacam, be bilə. Saatlı rəmin məhkəməsi. Mən xaiş edirəm bütün dövlət orqanlarından ki, mənə köməkli eləsin. Özə mənim evimi, cinayət axtarış şöbəsi, polis rəisinin mavini, nə bilim, bütün polis gəlib mən şər-şəratimə də baxıb, evimə də baxıb, mənim gəlib görürlər ki, başçı özü gəlib baxıb, sağ olsun, dedi ki, Elmir Bağırov dedi ki, valla mənə anladırlar ki, bunun evi yaxşıdır. Amma gəldi özü görəndən sonra, mənim evimə girib özü görəndən sonra dedi, kənsivitdi, niyə anladırsan mənə, bu vətəndaşın günü budur, polu yox, padalıqı yox, bir kərpiz evin içində qalır. Bunlar hamısı əldilər, qadu alaram, yenə də deyirəm, əgər bizim Mehriban xanım istəyir İlham Əliyev baxmırsa bizim şikayətimizə, bizi onda Azərbaycan vətəndaşlığından silsinlər, biz yedə özümüzə gün ağlayaq.